Hər vaxtınız xeyir olsun dəyərli dostlar, hər birinizi xoş gördük. 3-cü sinif Azərbaycan dili dərslərinə davam edəcəyik. Bu gün dərslikimizin 41-ci səhifəsindəki min dairəsində onluq ayrılan halla çıxma mənim öyrənəcəyik. Hər bir mövzuda olduğu kimi bu mövzuda da standartlarımız var. Min dairəsində şifahi toplama və çıxmanı yerinə yetirmək, yazılı toplama və çıxmanı yerinə yetirmək və nəticəsinin doğruluğunu yoxlamaq hesablamaların nəticəsinin yoxlanılmasında əməllər arasındakı qarşılıqlı əlaqədən istifadə edə bilmək, hesablamalar zamanı təxmin etmə bacarığını nümayiş etdirə bilmək, sadə və ən çox şəqəmli mürəkkəb məsələləri həll etmək və nəticələrinin doğruluğunu qiymətləndirmək. Bu standartlar nəticəsində mövzunun sonunda övladlarımız müəyyən bacarıqlara yiyələnmiş olacaq ki, həmin bacarıqlar da bunlardır. Onlar yeni onluğun ayrılmasını tələb edən hallı başa düşür və hesablamaları yerinə yetirir. Üç rəqəmli ədədləri sütunla yazmaqla çıxır. Ədədin mərtəbə vahidləri üzərində qurulmuş məsələləri həll edə bilir və üç rəqəmli ədədlər üzərində qurulmuş müxtəlif məsələləri həll edir. Biz iki rəqəmli ədədlərin çıxılmasında onluq ayrılan halla tanış olmuşuq bunu təkrarlaya bilərsiniz istəy istəsəniz. Azalanın təkliklər mərtəbəsi mərtəbə vahidlərinin çıxılma çıxılanın təkliklər mərtəbə vahidlərindən az olduğu halda onluqlar mərtəbəsi vahidlərindən bir onluq ayırırıq və təkliklər mərtəbəsinin vahidlərinə əlavə edirik. Yəni bu qaydanı biz iki rəqəmli ədədlərin çıxılması qaydasında öyrənmişdik. Bu gün isə biz min dairəsində, yəni üç rəqəmli ədədlərin bir-birindən çıxılması və bu zaman mərtəbə vahidlərinin, azalanın mərtəbə vahidlərinin nisbətən kiçik olmasını nəzərə alıb onluq ayrılan hala müraciət etməli olacağıq. Gəlin dərslikdə verilmiş öyrənmə bölməsini nəzərdən keçirək və şagirdlərin toplama və çıxma əməlini əyani vəsaitlərin köməyi ilə modelləşdirmələrinin çox böyük əhəmiyyəti olduğunu da vurğulayaq. Yaxşı, bəs onluq ayrılma nə deməkdir? Əşyalar üzərində bunu göstərə bilərikmi? Yüzlük, onluq və təklik bağlamalarının vasitəsilə əyani olaraq göstərə bilərik. Onluq torbadan 10 dənə bağlı kibrit çöpü çıxararaq edə bilərik, təklikləri də tək-tək kibrit çöpü çıxararaq edə bilərik və sonra bu torbadan çıxarılanların təkliklərini, təklikləri qədər çox sayaraq götürə bilənik dəyərlə dostlar. Gördüyünüz kimi öyrənmə bölümündə bu haqqda məlumat verib. 353ü 3 dənə 100lük 100 blok, 50ni 5 dənə 10luq blok, 2ni isə 2 dənə təklik blokla göstərib və 352-dən 217-ni çıxıb. Nəticə olaraq 135 alınır. Bunu Mərtəbə vahidləri zamanı çıxmaq istəsək, gəlin burada göstərim. 352 - 217. Gördüyünüz kimi, təkliklər mərtəbəsini, təkliklərin altından, onluqları, onluqlar mərtəbə vahidinin altından, yüzlükləri də bir-birinin altına qeyd edirik. Ən əvvəlcə çıxmanı təkliklərdən başlayırıq, sol tərəfdən başlayırıq həmişə. 2 - 7. Burada azalan 2-dir. 352-nin təkliklər mərtəbə qiymətidir. Azalan 2-dir, çıxılan isə 7-dir. Gördüyünüz kimi azalan çıxılandan kiçikdir. Yəni biz belə desək, 2-dən 7-ni çıxa bilməyəcəyik. Buna görə iki rəqəmli ədədlərin çıxılma qaydasını əməl edərək onluqlardan bir vahid götürüb təkliklərin üzərinə qoyuruq. Yəni 5-dən 1-i çıxırıq, 5-də 4-ü qalmış olur o zaman. 5-dən 1-i çıxırıq bir onluğu çıxırıq. 2 təkliyinin yanına qoyuruq. Bu olur 12. Biz 12-dən 5-i çıxası oluruq. 12-dən 5-i 7-ni çıxanda, öz istəyirəm, 12-dən 7-ni çıxası oluruq. 12-dən 7-ni çıxanda nəticə 5 alınır. Digər mərhələlərdə bu hissənin təsiri ilə dəyişməyə başlayır. 5-dən bir onluq götürdüyümüzə görə burada 5 dənə onluq var, çünki 50-dir burada. 5 dənə onluq var. Bir onluğu götürmüşük. 5-dən 1-i götürdükdən sonra 5-in yerində 4 dört qalır. 4-dən elə bil ki, burdan 1-i götürdükdən sonra burada 4 qalır. Biz 5-dən 1-ini deyil. Axı 1 onluq götürmüşük. Buna görə 4-dən 1-ini çıxmalı oluruq. 4-dən 1-i çıxırıq 3. Üç. 3-dən 2-ni çıxırıq 1 deyə yazmalı oluruq, dəyərli dostlar. Bu qaydaya əsasən dərsliyimizdəki 1-ci, 2-ci, 3-cü və 4-cü tapşırıqları sıra ilə yerinə yetirək. 1-ci tapşırıqla başlayırıq. 1-ci tapşırıqda deyilir: azalanın və çıxılanın təkliklər mərtəbəsini müqayisə etməklə əvvəlcə onluq ayrılan misalları, sonra isə qalanlarını həll edək. Gəlin təkliklər mərtəbəsinə baxaq. Təkliklər mərtəbəsi kiçik olan, azalanın təkliklər mərtəbəsi kiçik, çıxılanın təkliklər mərtəbəsi böyük olan ədədləri seçib öncəliklə daha sonra isə digərlərini yazacağıq. Burada 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci, 6-cı misalları. Daha sonra 8-ci, daha sonra digər 356-147 və 379-277-ni yazacağıq. Nəyə görə bunları seçdik? Çünki bunların hər birində azalanın təkliklər mərtəbəsi çıxılanın təkliklər mərtəbəsindən kiçikdir. Yəni onluq ayrılan hala ehtiyacımız olacaq. Digərlərini isə bir öncəki dərsimizdə öyrəndiyimiz kimi onluq ayrılmayan halla çıxma məməllini həyata keçirəcəyik. Mən saydıqlarımdan bir dərəsini sizə göstərərək və digərlərinin onluq ayrılan hal gərək olunmadığı digər e, misallarla birini həll edərək nümunəni göstərmək istəyəcəm. 564 - 128 Bu tip misallarda onluq ayrılmalı olacağıq. Ancaq 568 - 214 Məsələn, onluq ayırmağa ehtiyacımız yoxdur, ona görə ki, azalanan təkliklərin mərtəbəsi çıxılanın təkliklərin mərtəbəsindən böyükdür. Yəni rahatlıqla çıxmaq mümkün olacaq. 4-dən 8-i çıxa bilmədiyimizə görə, təklikdən yox, onluqdan 1 onluq götürüb təklikin üzərinə qoyuruq. Yəni 6-dan 1-i çıxarırıq, 6-da 5 qalacaq, dəyərli dostlar. Qarağlamada bu şəkildə yazaraq sürətli öyrənməyinizi təmin edə bilərsiniz. Bu zaman 1 və 4 4 1 onluq 4 təklik 14-dən 8-i çıxıram 6 edir. 6-dan 1 onluq götürmüşdüm. 6 onluqdan 1 onluq gedəndə 5 onluq qalırdı. 5 onluqdan 2-ni çıxıram 3 və 5-dən 1-i çıxıram 4 deyə nəticəni əldə edirəm. Onluq ayrılan halla göstərdim. Bu misalları Bu bu misalı və bu sondakı 2 misalı sərbəst şəkildə özünüz həll edə biləcəksiz. Onluq ayrılmayan halda isə olduqca asandır təklikdən. Təkliyi onluqdan, onluğu yüzlükdə, yüzlüyü çıxacaq və heç bir onluq ayırmaya ehtiyacımız olmayacaq. 8-dən 4-ü çıxırıq 4, 6-dan 1-i çıxırıq 5, 5-dən 2-ni çıxırıq 3. Nəticəni əldə edirik deyənli dostlar. Qaydaya deyə əsasən, izaha əsasən digər misalda verilən digər misalları və nümunələri siz özünüz sərbəst həll edə bilərsiniz. Keçirik ikinci tapşırığa. İkinci tapşırıqda deyilir: Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında keçirilən beynahaq muğam müsabiqəsində 1-ci gün 468 tamaşaçı, 2-ci gün bundan 27 tamaşçı 127 tamaşaçı çox. 3-cü gün isə gələn tamaşaçılar isə 2-ci gündəki tamaşaçıların sayından 38 nəfər az idi. Bu şəkildə bir sxem çəksek dəyərli dostlar, məsələnin həllini olduqca asan şəkildə həyata keçirə biləcək. Və sualda deyilir, müsabiqəyə 3-cü gün neçə tamaşaçı gəldi? Gördüyünüz kimi, 1-ci gün gələn tamaşaçıların sayı 468 nəfərdir. İkinci gündə gələn tamaşaçıların sayı. Bundan, yəni 468-dən bundan deyilən söz həmişə çaşdırıcılıq yarada bilər, dəyərli dostlar. Əgər bundan deyilsə, ondan bir öncəki addımda deyilən rəqəmdən nəzər tutulur, yəni 168-in üzərinə 468-in üzərinə 127 gəlirik, dəyərli dostlar. Bu da bərabər olacaq. 590 5-ə. 595-ə. Deməli biz tapırıq ki, ikinci gün e, gələnlərin sayı 595 nəfərdir, dəyərli dostlar. 595 nəfərdir. Üçüncü gün isə deyir ki, yenə bundan, yəni ikinci gündəkindən 595-dən, yəni 595 nəfərdən 38 nəfər az adam idi. Bu zamanda 595-dən 38-i çıxmalıyıq ki, tapaq neçə nəfərdir. Bu da bərabər olacaq 20 olmadığı üçün aşağıdan yazacam. Təklikdən təklik çıxırıq. 558 nəfər. Bizdən soruşur ki, 3-cü gün neçə tamaşaçı var idi filarmoniyada? 3-cü gün 557 nəfər tamaşaçı filarmoniyada tamaşanı izləməyə gəlmişdi, müqाबisəni izləməyə gəlmişdi. Deməli, birinci gün bizə məlum idi, bizə məlum olmayan ikinci günüydü neçə nəfər e, tamaşaçının olduğu və üçüncü günün təyin etməkdir. Sonuncu sualımız üçüncü günə neçə tamaşaçı gəldi deyə sualının cavabı 557 nəfər olduğu dəyərlidir, dostlar. Keçirik üçüncü tapşırığa, fərqi tapın və onluqlara qədər yuvarlaşdırın. Gəlin birini E, birlikdə həll edək. 364 - 147. Onluq qayrılan halla fərqi tapacağıq və həmin tapdığımız cavabı onluqlara qədər yuvarlaşdıracağıq. Gördüyünüz kimi təklikdən təkliyi çıxmaq olmayacaq çünki 4-dən 7-ni çıxa bilmirik. Bu zaman 6-dan 1 onluq götürürük, 14 on deyə qeyd edirik. 14-dən 7-ni çıxırıq, cavab 7-yə bərabərdir. 6-dan 1 onluq götürdüyümə görə 6-da 5 qalmışdı biz bu zaman 5-dən 4-ü çıxmalıyıq, nəticə 1-ə bərabər oldu. 3-dən 1-i çıxanda nəticə 2-yə bərabər oldu. Cavab 217-dir. Mən indi 217-ni yuvarlaşdırmalıyam onluqlarına qədər. Onluğa qədər yuvarlaşdıranda bilirsiniz ki, təkliklər mərtəbəsinə diqqət yetirməliyəm. Çünki yüzlüklər mərtəbəsi olduğu kimi qalır, təkliklər mərtəbəsi sıfırlanır. Onluqlar mərtəbəsinə yuvarlaşdırmanın qaydasına görə təkliklər mərtəbəsinə diqqət yetirirəm bu mərhələdə. Əgər təkliklər mərtəbəsi 5 və 5-dən böyükdürsə, o zaman onluqlar mərtəbəsinin üzərinə 1 əlavə edirəm. Burada 7 5-dən böyük olduğu üçün onluqlar mərtəbəsindəki 1 rəqəminin üzərinə əlavə 1 onluq da gəlirəm. Nəticə 200 20-yə bərabər olur, əziz dostlar. Bu qaydayla misalların digərlərini də səy bəz şəklində özünüz həll edə bilərsiniz, əziz izləyicilər. Keçirik səhifənin sonuncu tapşırığına, 4-cü tapşırıqda bizdən sadəcə hesablamamızı istəyir. Birini edək. 345 - 135 + 100 27. Bildiyimiz kimi mötərizəli misallarımız varsa, öncəliklə mötərizənin içərisindəki əməlləri yerinə yetiririk. Sonra mötərizədən kənarda olan əməlləri həyata keçiririk. Bu zaman biz 135 + 127 misalını həll etməliyik. Önəyliklə. Daha sonra 345-dən burdakı 345-dən aldığımız burdakı cavabı çıxmalıyıq. Gəlin hesablayaq. Onluq yadda saxlamayla həll edəcəyimiz bu misalda 5-in üzərinə 7 gələndə 12-yə bərabərdir. 12 ədədinin təkliklər mərtəbəsini bura yazırıq, 2-ni yazırıq. Yəni onluqlar mərtəbəsi 1-i yadımızda saxlayırıq. 12 deyə onu yadda saxladıq, 2-ni bura yazdıq. 3-ün üzərinə 2 gələndə 5-ə bərabərdir. 5-in üzərinə 1 gəlirəm, 6 deyə yazıram. 95-in üzərinə 1 gəldim. Onluqlar mərtəbəsi 3, onluqlar mərtəbəsi 2. 5-ə bərabərdir və yaddımda 1 dənə də 12-dən olan 1 dənə onluq yadda saxlamışam. Onu da onun üzərinə əlavə edib 6 deyə qeyd edirəm. Və 1-in üzərinə 1 gəlirik, dəyərli dostlar, nəticə 262-yə bərabərdir. Mütəəzzənin içini tapdıq, bu 262-dir. İndi 345-dən 262-ni çıxmalıyıq. 5-dən 2-ni çıxıram. 3 4-dən 6-nı çıxa bilməyəcəm. Bu zaman yenə onluğu ayırıram. 3-dən 1 onluq götürürəm. 3-dən 1 onluq götürdüm. 14-dən 14 6-nı çıxanda 8-ə bərabərdir. 3-dən 1 onluq götürdüyümə görə 3-də 2 qalır. 2-dən 2-ni çıxanda 0 deyə bura yazmalıyıq, amma ehtiyac yoxdur. Deməli bu misalın cavabı 83-ə bərabərdir, dəyərli dostlar. Mötərizə misalın harasında olursa olsun, yerləşdiyi yerindən aslı olmayaraq biz öncəliklə mötərizəni həll etməliyik, dəyərli dostlar. Beləliklə bu misalları da sonuna qədər göstərdiyim qayda ilə həll edib dəftərinizə yazmalısınız, əziz dostlar. 41-ci səhifədən bu günlük bu qədər, səhifə sonuna qədər tapşırıqlar şəklində tək-tək izah olundu. Növbəti səhifəmizdə 42-ci səhifəmizdə və ondan sonrakı səhifələrdə görüşmək diləyi ilə sizdən ayrılıram. Bugünkü bu qədər. Hələlik